yaşayırıq demək. Mənim adım Vüqardır Xəlilov. Birinci qrup 50-əm. Yaşayıram Sumqayıt şəhər 12-ci mikro 12 mərtəbə 96 mənzilli Qarabağ Əliyev və Şəhid Əliyev binasında. Bizim demək binaya gələn su xəttində su xətti partlamışdı. Bir neçə dəfə partlayıb bundan qabaqdı. Gəliblər bir su idarəsindən taxtadan tüyü vurublar. Göz suyunun ağzını kəsildi. Çıxıb gedirlər, sonradan bir dərsə olur. Neysə. İndi bu səfər bu işləri görməyə qoymadıq. Durba dəyişilməlidir. Bir neçə metr hissəsi, bir metrə yaxın hissəsini kəsdilər, dəyişdilər. Badvalımız da suyun içində idi. Axır ki, bizdə orla üç bloklu binadır bizim binamız. Bir blokun suyunu bir tərəki qurub çəkdilər nasosla. İki blokun içində su qalıb. Videodan da gördüyünüz kimi, ikinci blokun altında elektrik şişləri var. Kabellər yerdən suyun içindədir. Ona bir balaca su düşsə, bütün bina 96 mənzil, 96 Əlil Şəhid ailəsinin evi işıqsız qalacaq günlərlə. Çünki bunlar bir günə, iki günə iş görəsi adamlar deyirlər. Bizi incidirlər, qardaş. Bizə kömək eləmək istəmirlər. Dövlət başçımız, cənab prezidentimizin bizlərə diqqət qayğısını hamımız bilirik. Daima əlilərə, şəhid ailələrinə, Qarabağ əlilərinin müharibə iştirakçılarına diqqət qayğı göstərilməsi haqqında çıxışlarına dəfələrlə qeyd edib. Lakin bu yerlərdəki bəzi qudurğan məmurlar var, rüşvətxorla məşğul olan. Bunlar bizə kömək eləmək istəmirlər. Bunları vəzifələrə təyin olunanda bunlar cənab prezident özün dediyi kimi deyir, xalqın mən bir nömrəli xidmətçisi mənim. Bunlar bu xalqa xidmət kömək eləmək üçün vəzifələri təyin edir. Bunlar vəzifəyə təyin olunan sonra elə bil ki, bunlar öz şəxsi evləridir. Atalarından qalmağı nəyisə, kreşloya qoyublar, nə ediblər. Bütün dövlətin o maşındır, puldur, hər vəzifədir, hər şeyindən istifadə edirlər. İşlərinin öhdəsini şey eləmirlər. Başqa-başqa rüşvət qorubla məşğul olurlar. Qapısına gedirsən idarəyə, idarədə adamı elə şey edirlər, elə bil ki, getmirsən ondan çörək istəməyə. Kişi, səni bura qoyublar, sən bizim problemləri həll eləməlisin. Neçə gündür bizim problemi həll olunmur. Dünən hər mən Facebookda statusumda videonu paylaşdım, sonra da sizlərə göndərdim. Ondan sonra bəzi rəhbər şəxslər görüblər videonun paylaşılmasını internetdə, Facebookda. Tapşırıq elə bilmərəm. Su kanalın, neçə gün su kanalı idarənin rəisini bura gətizdirə bilmirdik. Axır bu günlərim tapşırıq olundan sonra icra hakimiyyətindən ciddi tapşırılandan sonra gəliblər. İndi hələ ki, bir nəticə yoxdur. Danışdılar özlərini təmizə çıxartmaq, məlumatımız yoxdur, nədir. Dəfələrlə zəng edib demişəm, telefonda da danışmışam. Yalanla özlərini şeyə çıxardılar da, öz o bacarıqsızlıqlarını ötbastır eləmək. İndi bir kömək eləyəcəyik, hələ bir xəbər yoxdur. İndi sizlərdən xahiş edirik, siz də işıqlandırasınız, bizə dəstək olasınız. Ki görsünlər bu millətimiz ki, bu yerlərdə bu qudurğan məmurlar, bu əlilər, şahid əlilləri, imtiyazlı şəxsləri necə incidirlər. Bizi belə incidən görür, sağlamlarınla necə şey eləyirlər bunlar.